Gördüğünüz gibi bugün Heydər Əliyev Sarayının qarşısındayım. Buna ise səbəb Azerbaycanın opera müğənnisi olan, eyni zamanda İSSR xalq artisti ve eyni zamanda vokal sənətinin banisi olan, profesional vokal sənətinin banisi olan Bülbülün 120 illiyidi. Gördüğünüz gibi dəvətnamələrim də var. Bəli, artıq zaldayım, gözləyirəm. Çox səbirsizliklə gözləyirəm. Çünki olan Bülbül oğlu da bu konsertdə iştirak edəcək. Mənim üçün çox maraqlıdır. Baxaq, Profesör Bülbülün anadan olmasının 120 illiyinə həsr olunmuş təntənəli gecəmizə başlayırıq. Победителя Гран-при 7-го международного вокального конкурса имени Бюльбюля. Этим лауреатом стала Миме Картуглу, Турция. Hörmətli xanımlar, cənablar, əziz dostlar, çox sağ olun ki, bugün vaxt tapıb gəlmişsiniz. Bugün böyük bir musiqi bayramıdır. Çoxdandır bu səhnədə elə gözəl musiqi, gözəl Avropa ariyaları, gözəl Azərbaycan mahnıları səslənmir. Bugün də gördüyünüz kimi Bülbülün adı insanları çəkir Azərbaycana. Böyük bir müsabiqə keçirmişik, çox uğurlu keçdi. Qalibləri siz bugün gördünüz. Maşallah, biri-birindən yaxşı, biri-birindən güclü. Mən çox sevinirəm ki, bizim doğma Bakıda belə gözəl mədəni musiqi tədbirlər keçir. Bu vasitə ilə hamınızı təbrik edirəm. Çok sağ olun, çok sağ olun.
Okuyacağım hiç onu elan etmek lazım diyor.
da Bülbülün adı olması için 120 yılına hesap olmuş tenteneli cücemiz Tuna Çarkı. Sağ olun.